Dövlət yol polisi hava şəraitinə görə yollarda nəzarəti gücləndirib, həm sürücülərə, həm də piyadalara lazımi köməkliklər edilib. Yol patrul və postpatrul xidmətinin əməkdaşları tərəfindən uşaq bağçaları, orta ümumtəhsil məktəbləri, iri idarə və müəssisələrin yerləşdiyi, həmçinin görməçələr yaranan ərazilər nəzarətə götürülüb. Qeyd edilən məkanlarda piyadaların yolu təhlükəsiz şəraitdə keçməsi üçün polislər tərəfindən lazımi şərait yaradılıb. Yağışlı havada nasazlıq səbəbindən yollarda qalan avtomobillərin sürücülərinə polislər köməklik göstərərək nəqliyyat vasitələrinin yolun hərəkət hissəsindən çıxarılmasını təmin edirlər. Daha sonra elə biz hava şəraitində yol polisi bizə şərait yaradır, cəmatı istiqamətləndirir, kömək edirlər ki, o yolu təhlükəsindən baxımından çox bizə kömək edirlər. Həmişə kömək edirlər. Bax, burada keçiddə keçəndə necə lazımdır? Öz vəzifələri yerinə yetirirlər. Bu çox gözəldir. Bax, özləri göstərdilər ki, buradan keçmək mümkündür. Buna görə biz buradan keçdik. Sağ olun. Allah sizdən razı olsun. Minnətdarım. Paytaxt inzibati ərazisinə düşən küçə və yollarda tərəfimizdən nəzarət davam etdirilir. Söz yox ki, yağmurlu, yağışlı hava şəraitində təhlükəsizliyin təmin edilməsi istiqamətində tərəfimizdən zəruri tədbirlər davam etdirilir. Bu gün yağışın yağması ilə əlaqədar paytaxt ərazisinin inzibati ərazisinə düşən küçə və prospektlərdə cüzi maddi zərərlə nəticələnən 9 yol qəza hadisəsi qeydə alınıb. Təbii ki, hadisələrin baş vermə səbəbi sürücülər tərəfindən yol və metroloji şəraitin düzgün nəzərə alınmamasıdır. Yollarda təhlükəsizliyin təmin olunması və yol nəqliyyat hadisələrinin iştirakçısına çevrilməmək üçün sürücülərdən, eləcə də digər hərəkət iştirakçılarından qaydalara, həmçinin yol polisinin tələblərinə əməl etmələri tələb olunur.